Əgər sahibkar istehsal və ticarətdə düzgün strategiya qursa, dövlət strukturlarından şikayətlənməyə heç bir səbəb qalmır. Bunu Dövlət Gömrük Komitəsinin sədri, Gömrük Xidməti General Polkovniki Səfər Mehdiyev virtual.org-a müsahibəsində deyib. Sədr bildirib ki, bəzən xırda və orta sahibkarlar bir anın içində iri biznesin sıralarına qatılmaq istəyirlər. Dünyanın heç bir ölkəsində hökumətin təqdim etdiyi güzəştlər əbədi deyil. Vaxt gəlir və bütün güzəştlər ləğv olunur. Başa düşün, istənilən güzəşt və imtiyaz ünvanlı olmalı və müəyyən dövr üçün nəzərdə tutulmalıdır. Əks halda, sahibkarlar bu güzəştlərdə parazitlik edərək dövlətin daimi imtiyazlarına öyrəşəcəklər. Biznes həmişəlik dövlətin boynunda otura bilməz. Əks halda, bu inkişafa yox, deqradasiyaya aparacaq. Mən iş adamları ilə bütün problemlər müzakirə etməyə hazıram. Təkrar edirəm, əgər iş adamı gömrük strukturlarında problemlə üzləşibsə, onları şəxsən dinləməyə və günahkarı cəzalandırmağa hazıram. Mənim qapılarım iş adamlarının hamısı üçün açıqdır. Səfər Mehdiyev bu il minlərlə iş adamını qəbul etdiklərini deyib. Demirəm ki, biz ideal işləyirik. Əlbəttə, bizim də səhv və nöqsanlarımız olur. Ancaq onları dərhal düzəldirik. Milli qanunvericilikdə də çatışmamazlıqlar var. Onları ümumiləşdirmişik və yaxın zamanda parlamentin müzakirəsinə təqdim edəcəyik. Mən sizinlə yetərincə açıq danışıram və aramızda tabu qoyulmuş mövzu yoxdur. Mən hər bir sahibkarla bu cür danışıram. Korrupsiya, rüşvətxorluq, çatışmazlıqlar, inhisarçılıq, lobbiçilik haqqında. Mən iş adamlarına müraciət edirəm. Bizim sıralarımızdakı rüşvətxorların adını çəkin.